pensiya yaşına çatmısınız? Deməli, artıq sizin pensiya hüququnuz yaranıb. Daha heç yerə müraciət etmədən və hər hansı sənəd təqdim olunmadan sizə elektron qaydada pensiya təyin olunacaq. Təyin olunmuş pensiya məbləği və ödəniş kartını hardan əldə edəcəyiniz barədə SMS, e-mail və məktub vasitəsilə məlumat alacaqsınız. Pensiyaya çıxmaq üçün sığorta stajınız yetərli deyil. Belə olan halda, əgər fərdi hesabınızda 2018-ci ilin 1 iyul tarixinə dək ən kiçik məbləğdə belə pensiya kapitalı qeydə alınıbsa, 2006-cı ilin yanvarın 1-nə dək 25 il sığorta stajı hesablanaraq sizə pensiyaya çıxmaq imkanı veriləcək. Bunun nəticəsində cari il ərzində əlavə olaraq 19.500 nəfərə dək vətəndaş pensiya hüququ qazanaraq gəlirləri artacaq. Avtomatlaşdırılmış pensiya təyinatı 2019-cu il ərzində pensiya hüququ yaranacaq şəxslərdən 70%-ni və ya 36.000 insanı əhatə edəcək. Onların pensiya təminatı yaxşılaşacaq. Qalan 30%-ə aid şəxslərin, dövlət qulluqçuları, hərbi qulluqçular, xüsusi rütbəli şəxslər və digərlərinin pensiyalarının da avtomatlaşdırılmış təyinatı mexanizmi hazırlanacaq. Pensiya təyinatı ilə bağlı suallarınıza 142 çağrı mərkəzi vasitəsilə də cavab ala bilərsiniz.